çıxıb getdi və mənə dedi ki, ya günorta, ya axşam, ya tezdən gəlib yenə səni döyəcəyim. Yəni, boynuvu alınca ki, sən mənə xəyanət eləmişsən, gəlib səni döyəcəm. Həyat yoldaşına şiddət göstərən Respublika Hərbi Prokurorluğunun müstəntiqi barədə aparılan araşdırma yekunlaşıb. Hərbi Prokurorluğun İstintaq İdarəsinin mühüm işlər üzrə böyük müstəntiqi Ədliyyə müşaviri Ceyhun Hüseynov prokurorluq orqanlarından xaric edilib. Xatırladaq ki, bu ilin mart ayında Ceyhun Hüseynovun həyat yoldaşı media müraciət edərək ərinin xidməti silahı onun başına dirədiyini və sənə xəyanət etmişəm sözlərini dedirtdiyini bildirmişdi. Qadın iddia etmişdi ki, Ceyhun Hüseynov onu zorla çöllük yerə aparıb və dəmir parçasıyla vurub. O, daha sonra evdən qaça bildiyini əlavə etmişdi.